Salam əziz dostlar və dəyərli izləyicilər. Ümid edirəm ki, yaxşısınız və bu gün də çox maraqlı bir videolar sizin qarşınızdayam. Deməli, IELTS reading bölməsi, writing bölməsi ilə bağlı lazım olan müəyyən qrammatik kitablar vardı ki, onları əldə etmək istəyən tələbələr vardı və mənə dedilər, mən də axtarışa çıxdım və özümlə istifadə etdiyim bəzi şeylər link var formatda sizlərə təqdim edirəm. Burada 3 mənbədir, bunu təqdim etmişəm. Və ən əsası isə budur, 51 səhifəli bir materialdır, həqiqətən möhtəşəmdir. Çünki demək olar ki, writing bölməsində, speaking bölməsində lazım olan ən əsas qrammatik qaydaları bizə təqdim edir. Mürəkkəb cümlələr necə qurulur, hamısını bizə təqdim edir. Bağlayıcılardan tutmuş, hamısına ki, modal feillər falan. Yəni, istədiyiniz hər şey burada var. Ən çox bəyəndiyim bu idi, üçüncü olan. Elə sıralanmada da üçüncü olacaq. İkinci budur, üçüncü də budur. Amma bu da super bir materialdır, sadəcə ən çox istifadə etdiyim hal-hazırda bu və bu materialdır. Aşağı linklərini yerləşdirəcəm, orada rahat şəkildə özünüz götürüb istifadə edərsiniz. Ümid edirəm ki, videoda dediklərim aydın oldu və çalışın ki, materialları dərindən araşdırın. Çox sağ olun.